Bakı elektrik qatarlarında təmassız bank kartları və ödəniş üzükləri ilə ödənişlərin sınaqlarına başlanılıb. Texniki sınaqlar başa çatdıqdan sonra bu ödənişlər Abşeron dairəvi dəmir yolu xətti üzrə bir neçə stansiyada mümkün olacaq. İlkin mərhələdə ödənişlər yalnız Beynəlxalq Bankın Visa təmassız kartları və RingPay ödəniş üzükləri ilə aparılacaq. Layihənin növbəti mərhələlərində bu sistemin bütün bankların kartları ilə istifadəsi mümkün olacaq və Abşeron dairəvi dəmir yolu xətti üzrə bütün stansiyalarda tətbiq ediləcək. Hazırda bu xətt üzrə sərnişinlər gediş haqlarını, gediş kartları və ya biletlər vasitəsilə ödəyə bilərlər. Qeyd edək ki, ödəniş üzükləri adi plastik bank kartının bir çox funksiyalarını yerinə yetirir. Üzük su keçirmədiyindən onu ağır zərbələrdən, kimyəvi maddələrin təsirindən qorumaqla həmişə barmaqda gəzdirmək olar.